Salam, hər vaxtınız xeyir. Əleyküm salam. Sualımız belədir, canım. Sizcə diktatoranın sonu patriarxın payızıdır, yoxsa ərəb baharı? Hər iki variantdan məlumatsızam, bilmiyorum. Birinci dediyimiz. Patriarxın payızı yoxsa ərəb baharı, mı deyim? Payızı. Bir də? Patriarxın payızı. Ərəb baharı olmasını daha istəyirdim, amma yeni bir payızı olsa daha qəşəng olur. Yəni elə Orta Doğuda olan qan burada olmasa daha yaxşı olur. Diktatora, aydan tanımalısın. Diktatora. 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 Sizcə diktaturanın sonu patriarxın payızıdır, yoxsa ərəb baharı? Ərəb baharı. İkisi də ola bilər. Patriarxın payızı da ola bilər, ərəb baharı da ola bilər. Prosta təsirlərdən axsın. Ərəb baharı Amerikanın diktatorun sonudur. Patriarxın payızı isə, məsələn, Pinochetin sonudur. Sizcə diktatoranın sonu patriarxın payızıdır, yoxsa ərəb baharı? Heç bir fikrim yoxdur. Yəni, nə deyə bilərəm onu barədə mən? Namusda iləyət. Sizcə diktatoranın sonu patriarxın payızı deməkdir, yoxsa ərəb baharı? Eyni şey. Məncə ərəb baharı deməkdir. Hesab edirəm ki, ərəb baharıdır. Çünki bunun da səbəbləri var. Ən başlıca səbəblərdən də biri, yəqin ki, hələ adından da göründüyü kimi ərəb baharı ölkələrini, yəni Azərbaycanı gəlib müqayisə eləyək. Hər iki ölkədə idarə etmək üslubu eynidir. Azərbaycanda da elədir, ərəb ölkələrində, lakin ərəb ölkələrində bir üçün cəhət var idi, onlarda heç olmasa neft və pullar var idi. Və neft həmin vaxtı üsyanlar, belə deyək, inqilablar neft gəlirlərinin, belə deyək, neftin daha baha olduğu zamanlar idi. Yəni, bar elin, belə deyək də, 100 doların üstündə olan vaxtlar idi. Amma Azərbaycanda artıq o dövr geridə qalıb və bizdə həmin zəmin yetişib. Əgər bu sistem, hakimiyyət islahatlara getməsə, ölkədə demokratik mühit yaratmasa və belə deyək, neft sektorundan savayı ölkə iqtisadiyyatı inkişaf etdirməsə, müəyyən zamandan sonra Azərbaycanda da belə üsyanlar baş verəcək. Hətta yəqin ki, adıza devalivasiyadan sonra bölgələrdə lokal üsyanlar oldu. Üsyan deyə bilərik biz onlara, etirazlar oldu. Və bu etirazların da düzdür, indi biraz müharibə apavası və ölkədə gedən belə deyək, Qarabağ prosesi biraz bu etirazları səngidib, amma bu yekunlaşdıqdan sonra yenidən bu etirazlar baş verəcək. Yəni, Qarabağ prosesi, belə deyək, öz reisinə düşəndən sonra yenidən bu etirazlar baş verəcək. Ona görə də hakimiyyət gərək ölkədə demokratik mühit yaratsın, islahatlara getsin, siyasi məhbusları azad eləsin. Bunlar həll olunduqdan sonra biz Azərbaycanı daha inkişaf etmiş görə bilərik. Salam. Salam. Sualınız belədir, xanım. Sizcə diktatoranın sonu patriarxın payızı deməkdir, ya ərəb baharı? Mənə çatmadır.